Zengezur dəhlizi məsələsini həll etməmək Ermənistan iqtisadiyyatında itkilərə səbəb olacaq. Çünki ölkə bölgəyə milyardlarla gəlir gətirəcək layihələrdən kənarda qalacaq. Bu fikirləri ASV Xəbərə eksklüziv müsahibəsində siyasi icmaçı Zarina Umetaliyeva ifadə edib. Bu yaxınlarda Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev qeyd etmişdi ki, Azərbaycan artıq Zəngəzur dəhlizinə maraq göstərmir və marşrutun İran ərazisindən keçməyinə üstünlük verir. Digər tərəfdən, bu yaxınlarda Rusiya Xarişlər Nazirliyinin yaydığı bəyanatda da qeyd olunurdu ki, bu yol cəmi 8 kilometr uzundur və orada əlavə olaraq 2 körpü mövcuddur. Bu iki tezisdən irəli gələrək onu qeyd etmək istəyirəm ki, bu nəticə olaraq Cənubi Qafqazda gərginliyin yox olması deməkdir. Paşinyanın qərb tərəfdaşları haqqında verdiyi bəyanatla əlaqədar onu deyə bilərəm ki, bu doğru münasibət deyil. Çünki Ermənistan yaxın qonşuları olan Azərbaycan və Türkiyə ilə dost münasibətlər qurmalıdır.